Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Xəbər verdiyimiz kimi, bir neçə gün öncə anı olan müğənnə Aysun İsmailova, Aysun İsmailovanın qızı Sevgiyə hədiyyələr gəldi. Sözü gedən video görüntünü təqdim edirəm. Buyurun, izləyin, kanalıma abunə olmağı, videomu like etməyi unutmayın. Dəyərli dostumuz Happy Baby bizə yenə hədiyyə göndərib 11-imiz münasibəti ilə adımıza uyğun sevgi qəlbləri ilə baxın, gördünüz necə gözəldir. Çox sağ olun, təşəkkür edirik.